Qur'an nə üçün ərəb dilində nazil olub? 1. Hansı dildə nazil olsaydı, həmin sualı verəcəklər. Məsələn, Qur'an nazil olsa ingilis dilində, həmin sualı veriləcək. Nə üçün nazil olub Qur'an ingilis dilində? Fransız dilində olsaydı, yenə həmçinin fars dilində, həmçinin türk dilində həmçinin. Deməli, sual məntiqsizdir. 2. Hər bir peyğəmbər öz millətinin dilində danışıb. Deməli, təbi bir şeydir. 3-cü Quran başqa dillərdə nazil olsaydı, ərəblər iman gətirməzdilər. Çünki ərəbdə olan təsirçilik digər millətlərə nisbət daha da çoxdur. 4-cü başqa dildə olan millətin ərəb dilində olan Qur'anı qəbul etməsi onların üstünlüyünü bildirir. 5-ci ərəb dilində olan fəsahət və bəlağət və zənginlik digər dillərdən daha çoxdur. 6-cı xüsusi cəhətləri olduğu üçün və təhrif olmaması üçün Quran-Kərim gəlib ərəb dilində